ABŞ prezidenti Joe Biden Çin prezidenti Xi Jinpinə xəbərdarlıq edib. Yenyavaz.com xarici və istinadla xəbər verir ki, Biden Pekin Ukraynadakı vəziyyətlə bağlı Moskvaya dəstək verərsə məsuliyyət daşıyacaq deyə bildirib. Bu barədə Dövlət Departamentində keçirdiyi mətbuat konfransında ABŞ dövlət katibi Antony Blinken məlumat yayıb. Onun sözlərinə görə ABŞ bütün ölkələri, xüsusən də Rusiyaya birbaşa təsiri olan ölkələri Moskvanı Ukraynadakı hərbi əməliyyatını dayandırmağa məcbur etmək üçün əllərində olan bütün vasitələrdən istifadə etməyə çağırmaqda davam edir. Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lirik dağlarında əldə olunan 100% təbii balı əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın.